Hər vaxtınız xeyir dəyərlilərim. Bugün sizə şok qiymətə evlə çıxartmışam əzizlərim. Çox gözəl evdir. Yəni bu evə girən alıcı bilirəm ki, sırazı bu evi götürəcək. Ev çox gözəl keyfiyyətlə tikilmiş evdir. İki sot torpağın içində yerləşir. Əzizlərim, padvalda əyə usta gəzirsən. Yəni padvalın çox qəşəy elini qoyub, belə banka, balon, nə ələ artıq şeyin var, yığ ora. Əzizləyəcəyim, evimiz 3 otaqdan ibarətdir. Qiymət də gözəl qiymətdir. 68.500 manatdır. Ev çox keyfiyyətlə tikilmiş evdir, əzizlərim. Yerdən gördünüz mü? 2, 4, 6, 8, 14 taş yerdən köşədir. Bunu 2 mərtəbə yazın, Allah sən saxlasın da. Çatmışsan 2 mərtəbə yonsuzda. Əzizləyəcəyim, bura evimizin girişdəsidir. Bura qonaq otağı. Görsünüz, maşallah. Qonaq otağı da köklü, çox böyüklü. Bura məhzəxi, məhzəxdə. Böyük əzlərim. Bura sanıcı. Bura yataq otağı. Burada da yeni yəqin ki, bunu Aile yatağı da seçirlər, çünki çox böyükdür. Bura Svanezar seçirlər. Əzizlərim, evin qiyməti 68.500 manatdır. Çox gözəl qiymətdir, əzizlərim. Maşallah, xeyir gəlsin.